Təmiz Şəhər Açıq Səhmdar Cəmiyyəti və Azərbaycan Dövlət Neft və Sənaye Universitetində əməkdaşlığa başlayıb. Əməkdaşlıq tələbələrin təcrübə qazanması və sənayenin inkişafı baxımından mühüm hesab olunur. Təmiz Şəhər Açıq Səhmdar Cəmiyyəti və Azərbaycan Dövlət Neft və Sənaye Universiteti arasında əməkdaşlıq çərçivəsində təhsil müəssisəsinin elmi potensialından istifadə olunaraq tədqiqat işləri aparılacaq və araşdırmanın nəticələri Təmiz Şəhərin işində tətbiq olunacaq. Bu barədə məlumat verən universitetin rektoru Mustafa Babanlı bildirdi ki, Səhmdar Cəmiyyətinin mütəxəssisləri həmçinin universitetdə tullantıların idarə olunması mövzusunda mütəmadi mühazirələr deyəcək. Bu isə tələbələrin ətraf mühitin qorunması və tullantıların idarə olunması sahəsində bilik və təcrübələrinin artması baxımından mühüm rol oynayacaq. Təmiz Şəhər Açıq Səhmdar Cəmiyyətinin İdarə Heyətinin sədri Zakir İbrahimov isə dünyanın inkişaf etmiş ölkələrində elmi tədqiqat müəssisələri ilə sənayenin işbirliyinin müsbət nəticə verdiyini dedi. Artıq Təmiz Şəhər Açıq Səhmdar Cəmiyyət öz fəaliyyətini getdikcə daha da təkmilləşdirir. Tətbiq olunan yeniliklər isə çeşidlənən tullantıların təkrar emalını mümkün edir. Bu isə ətraf mühitin qorunması ilə yanaşı, həm də iqtisadiyyata öz töhfəsini verməkdədir. Elçin Mirzəyev, Sərxan Daşdəmirov, Carçı.